gelirler, gelmirler. Sumqayıt şəhər inşaatçılar qəsəbəsi Kamran Hüseynov küçəsində evləri su basıb. Ərazi keçilməz vəziyyətə düşüb. Budur, vəziyyət budur. Ayaqdan da addım atmamaq, burada yerə mümkün deyil də, yəni. İyi qoxu, yəni bürüyüb buranı. Heç kimə bura yaxınmıram. Həm qaynar xət olsun, icra hakimiyyəti olsun, azərisi olsun. Bizim evlərin o qaldığı yerləri gündə dezinfeksiya edirlər. Bu bizə azam deyil, Sakinlər dəfələrlə problemlə bağlı Sumqayıt Su Kanal İdarəsinə müraciət etsələr də, sözü gedən qurum məsələni bir dəfəli həll etməyib. Sakinlərin sözlərinə görə problemin yaranmasına səbəb isə küçədə həmir zamanı su borusunun zədələnməsidir. Bu bir gündən bir bu vəziyyət bizdə yaranır. Bizim körpə uşaqlarımız hələ bu gün indi biraz tez gəliblər, həyətimizə su dolmayıb. Hər gün həyətə, evimizə qədər su dolur. Biz nəfəs ala bilmirik. Bizim məktəbə gedən körpə uşaqlarımız var. Bax, çəkə bilərsiniz. Bu uşaqlarımızı nə edək biz? Bu xəstəlik vaxtında biz ölməliyik biz. Çıxa bilmirik evdən bayıra. Bir də bu suyun içində mundarxananın içində virusun gündə bizim günümüzə, rüzgarımıza baxır. Bax, budur bizim vəziyyətimiz. Allah hamısını. Həyəti su basıb. Bax, tək həyəti də. Müraciət eləmişsiniz? Eləmişik. Gəlib baxan yoxdur. Eşidən yoxdur. Heç kim. Köhnə baraklardır. Köhnə, bunlar köhnə şey. Hamısı köhnə linadır. Bu işləmir. Bir gün bu təmizlik səhərsiz gəldi, bir saatdan sonra həmin şeydir. Xeyri yoxdur, heç gəlib baxan yoxdur ya, baxan yoxdur bu işlərə. Məsələ ilə bağlı Sumqayıt Su Kanal İdarəsinin istismar üzrə rəis müavini Ərəstün Nəsirov bildirdi ki, ərazidən keçən kanalizasiya borularında tez-tez tutulmalar baş verir. Həmin küçədə evlər sıx tikildiyindən ora xüsusi texnikaların cəlb edilməsi də mümkünsüzdür. Buradan 250 mm-lik bizim İnşaatçılar qəsəbəsindən gələn kanalizasiya xəttimiz keçir. Kanalizasiya xəttinin üzərində, bax bu gördüyünüz evlər hamısı, kanalizasiya xəttinin üstündə, lüklar hamısı həyətlərin içindədir. Heç cürə burada girib maşın, texnika bir də salıb, biz iş görə bilmirik. Yəni bütün lüklar hamısı həyətlərin salıblar içinə, nə bilim, tametin altında qoyublar. Bax, belə bir bəzi. Həyət də kanalizasiya suyun içindədir, evlər də suyun içindədir. Bax, evdə cəmat necə qalsın? Allah şərait yaratsınlar, işləyək də şərait yəni yaratmırlar ki, yəni biz gələk, texnika gətirək, texnika ilə xətti yuyaq. Texnikanız var yəni? Var, texnikamız var, hər bir... Yəni siz bu vətəndaşlar gəlib ümumiyyətə demişsiniz mi? Demişik, dəfələrlə gəlib demişəm ki, bizə şərait yaradın, gələk lüku açaq, lükun üzərinə maşını yaxınlaşdırar ki, o maşın yüksək təzyiqli yuma maşınıdır. Deməli, onun şlankını gəlib dayanmalıdır quyunun üzərində. Şlankını salmalıyıq, xətti yuyub təmizləməliyik. Maşın yaxınlaşa bilmir. Ərəstün Nəsirov onu da qeyd etdi ki, yaxın zamanda problemin bir dəfəli həll edilməsi istiqamətində müvafiq tədbirlər həyata keçiriləcək. Nizami Rəsulov, Baku TV.